Fərləşirəm ki, çəkir çəkəndə bir adam ona baxsın, ləzzət alsın. Bir qısa ömrümüz var. Allahdan yaxşı yaradmaq olmayacaq. O qədər bu insan gözəldir, onun gözəlliyini düşünsəndirirsən. Allah ona gözəlliyi verir, Allah onu yaradır. Sən də yarad da, sən də yarad onu. Yani o, Leonardo da Vinci işinə baxanda prosto ağlı çaşır, nə cişliydi, nə... Bu, hər qısaq, bütün o klasiklər var. Çetin olur, böyle de hiç kasap olmuşum. Bir parça çörek tapa bilmemişim. Orta mektepte okuyanda laf böyle ağlamalı vaziyetleriydi. Bir an bana saldatçı patinka verdiler hükümet hesabını. Kasıplara verirdiler. O gece yanımda yatırmıştım onu ki ise bu ayakkabı giyecek. Деньги не был поехать учиться. Отца товарищ был один, он сказал, что я помогу вам. Только пускай он пойдет учиться. В общем, решили меня послать в Москву учиться. Я поехал. Не знаю Москву, не знаю. По-русски очень плохо говорю, очень плохо говорю. Ко мне так как-то сразу относились к тому очень хорошо. Просто я даже не ожидал. Как будто я к себе домой пошел. Тогда был ректор Грабар, профессор. Он был замечательный еще человек. Я пришел в класс. Батюшка нам рассказал, как в рубле она позировала. Я писал, я почувствовал, что я хорошо написал. Потому что эта натура мне очень понравилась. А интересно, что теперь нужно сдать общеобразовательный предмет. Я пришел на русский язык на экзамен. Русский галлимеси, ты писать надо какую-то тему, сочинение. А я не знаю, что такое сочинение. В общем, все русские сидят, думают, все. А я на русском шампинке язром антика, подряд. Müəllimə gördü ki, mən belə yaxşı yaxşı, becim-becim yazıram elə. Bir deyən ki, gördüm, gəldi, keçir mənim bu yanıma, beləcəyinə. Baxır, görür, bir latınca yazıram. Deyirdi ki, manada çələr, bu nə qaqam yazıq ki, peşikdi. Ya, qurub, nə azərbaycansıqım yazıq ki. Qaq, ya qurub, bu, dəyədəm, o pişir şu, pişir ya qurub, pişir şu, вот плохо знаю я русский язык и сочинение не знаю. Ну иди ты, говорит, почтамт. Зачем вы здесь? Ну, взял свои вещи под мышки и ухожу. Когда я вышел, секретарша есть, Ася была. Царство небесное, хороший человек. Оттуда кричит мне, бьюк, тебя приняли. Мы как приняли, слушай, она меня выгнала оттуда. Говорит, ничего, говорит, Карабар сказал, тебе напиши три. Thank you.
Professor Böyük Mirzazade Azərbaycanda böyük iz qoyub, sənət izi qoyub. Mən hesab edirəm ki, mən çox ümidim ki, bu sənət ənənələri uzun müddət Azərbaycanda yaşayacaq. Bu gənc tələbələr onun davamçısı olacaq. Mən həm Böyük müəllimin tələbəsi olmuşam. Tələbələr soruşur ki, Ömənlən, Böyük müəllimi neçə vaxt tanırsınız? Böyük müəllim deməli, baba rəssamdır, bizim böyük rəssamdır. Əvvəla çox gözəl insandır. Onun iş prosesinə baxanda, o demək olar ki, Azərbaycan rəssamlıq ənənələrinin böyük davamçısıdır. O həm də bizə kömək edir ki, bu ənənəni qoruyub, saxlayaq, ona qiymət verək. Gəlmişik biz rəssamlıq məktəbinə. Forum Tələbələri məni, Mikayeli, Səttarı, Qafarı. Müəllimlərin demək olar ki, 100% ayrı millətlər. Bir də Azərbaycanlı müəllim yoxdur. Rusdur, Ərmənidir. Hamısı bunlar olur. Öyle ki, tərsini öyrədirdilər uşaqları. Çünki o olanlar öyrətdiyi uşaqlar Moskvaya göndərmişdilər o vaxt. Onlara məcbur edirlər sol əlinə işləməyə ki, sağ əlinə işləyirsə bu bildiyi yadından çıxsın. Burada tərsini öyrədir. Tərbiyə işinə gedmirdilər də. Nə idi o? Vartan Rivanovaçı vardı orada yazıq. Durub-durub öyrəyə eləyə işinə. Özü işləyə bilmirdi, çəkə bilmirdi. Bunlar necə girmişlər ora, haradan gəlmişdilər, nə idi, bəlim doktor. Bizim bir dənə yaxşı işimiz oldu orada ki, yavaş-yavaş bunları qəddələdik. On edəcəm bir işlədim mən teatrda. Ama Şəmsi Bədəlçinə apardı ora. O vaxtdan belə oynayan dostlaşmışdı. Yabal Qalan oxudu çünkü Şəmsi bu Bədəl Beyli Qalanın rejissorunun Niyazi bu Qalanın rejissoru. Yaş reformu dekadı. Hatta o için aktif etsin, rabota burada. Müneşkali kurban avuz ultarda. Skazan böyle yesli. Arda sen tam atkroyca. Aplatmen budut. Ты приезжай, баку быстро ко мне. Если аплодисмента не будет, ты лучше баку не приезжай. Да, ну слава богу, конечно, это хорошо было. И я сделал там, много сделал. Я около 100 штук костюм эскизил. Декорацию сделал на каждый концерт, на каждый номер. Все. Ümumiyyətlə, Azərbaycanda elə bir rəssam tapılmaz ki, onun Böyük müəllimlə bağlılığı olmaz. Mən şəxsən özümdən danışsam, deməli, rəssamlıq məktəbindən Böyük müəllim bizim üçün bir örnək idi. Və biz hamımız yığışardıq, gedib baxardıq ki, Böyük müəllim natürmortu qurub və bütün uçilişə gedib yığışırdı ki, necə qurub o natürmortu. Yəni, elə bir ustalıqla natürmort qururdu ki, bütün tələbələr gedirdi baxmağa ona. Böyük müəllim öndə gedən bizim sənətkarımızdır, böyük sənətkarımızdır. Böyük müəllimin tam səmimi deyə bilərəm ki, elə əsəri var ki, dünyanın hər bir yerində göstərilə bilər. Dünyanın hər bir muzeyində asıla bilər. Və bundan böyük xoşbaxtlıq ola bilməz. Və bizim də o qədər çox belə rəssamımız yoxdur ki, onun əsərləri hər bir səviyyədə göstərilə bilsin. Ona görə Böyük müəllim Azərbaycanın təsviri sənətinin tarixında, ümumiyyətlə Azərbaycanın tarixında ən parlaq şəxsiyyətlərindən biridir. Mən ona can sağlığı arzulayıram, uzun ömür arzulayıram və yeni-yeni yaradıcılığında uğurlar arzulayıram.
bəlk prostuydu Niyazi ilə. Çox adamlar elə bilirlər ki, biz qovmuq. Niyazi ilə başqa cürdür. Ama Niyazi ilə de dost olmaq çox çətin məsələdir ki, onun xasiyyəti başqa cürdür. Və mən onu dözürdüm. Mən onun portretini çəkirdim. Onun portretini çəkəndən sonra Hacar dedi ki, istəyəndən Moskvaya zəng eləyim, sənə bir də ordan versinlər. Çünki bunun şəkilini sizə çəkmək mümkün deyil. Diyanmurdu. Onun o yaxşı mənim yadımdadır, o rast parma şey yazanda, Moskvistan. Daha Hacar ve mən ölmüşdük. Ala böyle oturmuşam, bir damcı yazdım, üç kat not yazdı. Bir dimağı koy ve ben yazım senin için. Yok, özüm yazacağım. Ha, dur, dur oynamayan için bir verak yazdım. Durdum, girdim, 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 ha, otururdu, yazırdı. Biz o eseri ona biz yazdırmışız. Niyazi balinisiyə gedəndə zəng eləyəmə, gel sabahı yazdır özü balinisiyə. Sən gelirsən balinisiyə, mən nə edeyim? Saat belə 5-6 zad olardı. Uzanmışdım belənsinə, gördüm. Yuxu görürəm yatağındasə. Niyazi ölür. Hamsız. Sonra ki gəlirlər, bayağı hardadır, bayağı hardadır, biz orada düşünür. Gördüm deyin, ağlayır. Nə var? Abi yazıyor. Biz bir moment это секрет. Никто не знает. Четыре художника. Четыре художника. Хороших художников. И четыре глаза. У всех четверых один глаз не видит, один глаз видит. Вы понимаете? Михаил Абдуллаев. Bir gözü görmürdü. Bir gözünü işleyip. Sonra siz жизни. Mahmet Eyüp. Bir gözü şeydi. Bir gözü görmüş, bir gözü işitirdi. Abdülhalık bir gözü görmüştü, bir gözü işitirdi. Başımız Zaza'da. Adın Glazny Vidi, Adın Glazny. Всю жизнь я одним глазом тяжело работал. Я писал много портретов, особенно много женских портретов. Мне много товарищей, много. У них все и жены, и дети. Все старались, чтобы я их писал. Арию Мелику и дочку. Я очень красивый портрет написал. Эта девочка... Она утром просыпался, 9 часов. Мама, идем, дядя Бояга ждет. Бояга Мирзазаде Азербайджан рәссамлык тарихында canlı корифейдир. Bu güzel insanla, bu güzel рәссамla bizim 50 ilden çok
dostluğumuz devam edir. Bugün onun kataloguna bakırdım. Benim indi nevem yaşında vaxtıyla böyük ağa benim kızımın şeklini çekib. Size deyim ki, portret janrında ola bilər ki, rəssam böyük ağa Mirzazada kadar portret yaradan ikinci rəssam tanımıram. Azərbaycan bədəniyyət tarixinde çok büyük şəxsiyyətler böyük ağa Mirzazadənin portretlerinde ebedi yaşayacak. Bugün o portretler silsilesinin içerisinde Azerbaycan'ın görkemli şahsiyetlerini gördüm. Bugün böyük ağaya ne arzu eləyərdim ben onun dostu kimi? Can sağlığı. Ben arzu eləyərdim ki onun fırçasından yeni eserler yaransın. Çünkü onun her bir eseri bizim medeniyetimizin tarixidir. Böyük ağa Mirzazade Azerbaycan rəssamlıq sənətinin ən zirvəsində duran rəssamlardan biridir. Жизнь хорошая. Жизнь хорошая. Надо прожить ее. Ну, надо прожить, конечно, меньше ошибок и сочи. Вот, если меня спросят, что советуешь молодым, все, что меньше ошибки делали. Постарались быть добрым. Добрым. Жалко, что я постарел. Постарел. Но если я был бы молодой, сейчас совсем еще молодой, заново пришел бы на свет. Опять я был бы художником.